Maşınınızı satmağı düşünürsünüz? Arion As tam axtardığınız yer. 30 dəqiqə ərzində satın alma garansiyası. Əlbəttə ki, maşınınızı internetdən satışa qoyaraq və ya qəzetə elan verərək müştəri çıxmasını gözləyə bilərsiniz. Nəhayət birisi zəng elədi deyə sevinərkən, bu dəfə də görüşmək üçün vaxt ayırmaq bir problemə çevrilir. Müştərinin avtomobilinizi alacağından əmin olmasanız da, gözləyə-gözləyə qalırsınız. Gələn müştəri də ya qiyməti öldürməyə çalışır, ya da avtomobilinizi min cür bəhanə edərək bəyənmir. Bəs bu işlərin daha çevik və asan yolu yoxdur? Əlbəttə ki, var! Arion As tam axtardığınız yer. Maşınınızın xüsusiyyətlərini saytı daxil edin və bir qəpiyə də ödəmədən avtomobilinizin qiymətini həmin anda öyrənin. Sizə təqdim edilən qiymətdən məmnunsunuzsa, maşını pulsuz yoxlatdırmaq üçün vaxt alın. Yoxlanışdan sonra sizə bir qiymət təklif edəcəyik. Təklifimizi qəbul etsəz, yerindəcə ödəmə olacaq. Lazımı sənədləri isə sizi heç bir xərcə salmadan biz səhv edəcəyik. Arion As tam axtardığınız yer. Maşınınızın dəyərini dərhal öyrənin, həm də pulsuz.